İsrail Hayom qəzeti yazır ki, Erdoğan ilə Herzog arasındakı söhbət Türkiyə-İsrail münasibətlərini dəyişdirəcəkmi? Münasibətlər istiləşməyə davam edirmi? İsrail Prezidenti Türkiyəli həmkarına barışıq mesajı göndərdi. Erdoğana İtsak Herzog qəhvə içmək üçün otursaq, aramızdakı mübahisələri həll edəcəyik. Biz xalqlarımızı daha yaxşı bir gələcəyə apara bilərik. Qeyd edib. Xatırladığınız kimi, təxminən 2 həftə əvvəl Erdoğan İtsak Herzog'a zəng edərək, onu vəzifəsinə başlaması münasibəti ilə təbrik etmişdi.